Yeni ildan Azərbaycanda bütün növlə pensiyalarda artımlar olacaq. Bu barədə Rəhbərlik və Halının Sərhəd Müdafiəsi Nazirliyinə məlumat verilib. Qeyd olunub ki, Azərbaycan prezidentinin 2022-ci il 8 fevral tarixli sərəncamı ilə qulluq stajına görə əlavə alan əmək pensiyalılarının pensiyalarının indeksləşdirilmək və artırılması mexanizminə dair təkliflər Milli Məclisdə müzakirəyə çıxarılacaq. Nazirliyin hazırladığı Əmək pensiyaları haqqında qanunda dəyişiklik layihəsinin əsasən 2023-cü ilin yanvarın 1-dən bütünlüyə pensiyaların indeksləşdirilərək artırılması mexanizmi tətbiq ediləcək. Bu ildən xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10 faiz, həmçinin digər pensiyacılarla e, il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarının tərkibinə daxil edildikdən sonra yekun pensiya məbləğləri orta illə müəyyənnin illik artım tempinə uyğun olaraq indeksləşdiriləcək. Məsələn 400 manat pensiya alan Və il ərzində 200 manat maddi yardım alan pensiyalının pensiya məbləği yeni ildən 416 manat 70 qəpik, yəni 400 üstəgəl 200 bölünsün 12 qəbul edilərək üzərinə indeksasiya faizi qədər artır hesablanacaq. Məsələn, xüsusi şərtlərlə pensiya alan hərbi qulluqçunun cari il ərzində aldığı, məsəl üçün 800 manat pensiya və onun faizlik maddi yardım toplanaraq 8880 manat kimi qəbul ediləcək. Üzərinə indeksasiya faizi qədər artır hesablanacaq. Vağid indeksasiya alqoritminin tətbiqi xüsusi şərtlərlə pensiyaya çıxan şəxslərin pensiyalarında davamlı artım şərtləndirəcək. Belə ki, son 10 ildə bu kateqoriyadan olan şəxslərin böyük əksəriyyətinin pensiyası maksimum 70% artıb. Ümumi əsaslarla pensiyaya çıxan şəxslərin pensiyaları isə bu müddət ərzində indeksasiya nəticəsində 98% artıb. Pensiyaların indeksləşdirilərək artırılması elektron qaydada həyata keçirilir. Sosial şərtlərlə pensiyalarda bu metodlarla artırılması həm də döyətli qurumların bu sayda inzibacılığının yüngülləşdirilməsinə, əmlak qartımı ilə bağlı hər hansı məlumat təqdim etmə öhdəliyinin aradan qalxmasına imkan yaradacaq. Beləliklə, qəbul edilənlərdən sonra qulluq əlavəsi alan şəxslərin pensiyası hazırkı mövcud müqayisədə daha çox artacaq. İndeksasiya bütün pensiya məbləğlərinə, həm qulluq əlavəsinə, həm də sığorta hissəsinə daxil ediləcək. Pensiyaların məbləği hər il vahid qaydada indeksləşdirilərək artırılacaq. Qulluq əlavə salanların pensiyası təqribən 3-5 il intervallı ilə artırıldı. Dövlət qulluqçusu, hərbi qulluqçu və digər bu kateqoriyadan olan şəxslərə pensiya tərnədildikdən sonra 6 il işlədikdə və ya işdən çıxdıqda topladıkları kapitala əsasən pensiyaların ümumi məbləği yenidən hesablanaraq artırılacaq. Pensiyaçılar və onların xidmət keçdiyi qurumların əmək haqqının artımı ilə bağlı məlumat təqdim etmə öhdəliyi aradan qalxacaq. Bütün pensiyaların indeksləşdirilməsinin tamamı ilə elektron qeydə aparılması dən olacaq. Bu layihə xüsusi şərtlərlə pensiyaya çıxma şərtlərinə və təyinatına daxil edilir.